biz özümüz özümüz üçün bir çox hallarda çətinliklər və qayğılar fikirləşib tapırıq. Olmayan yerdən də bəzən tapırıq. Və ya uxta hər hansı bir arzumuzu gerçəkləşdiririk, amma istəyir ki, bu arzumuz gerçəkləşəndə ondan heç bir qayğısı olmasın. Bu da mümkün deyil. İstənilən halda atdığımız hər bir addımın qarşısında bir qayğısı var. Demək, əvvəlcədən düşünmək lazımdır. Mən bunun qayğılarını darta biləcəyəm? Çəkə biləcəyəm? Məhəmməd bunu çəkməyimə lazımdır mə? Burda bəli biz söylədik imtina bu həm mədəniyyətdir həm bir təfəkkür hadisəsidir həm də inkişafdır istənilən imtinalarda bir inkişaf xətti də var biz bir qədər imtinanı bacarmırıq biz bir yerə alışmışıqsa öyrəşmişiksə bunu davam etdirməliyik biz çünki alternativ görmürük biz düşünürük ki biz mütləq həmişə eyni bir vəziyyətdə olmalıyıq çünki birdən ayağımızı ayrı səmtə qoysaq dəyişə bilər insanların bizə münasibəti dəyişəcək. Biz sıradan biri ola bilərik, fərqli olmaq istəyirik. Baxın. Girdabı, qayığı topunu özümüz yaradırıq, içində otururuq və bir gündə bax beləcək bu qayığın içində nə onları həld etmiş, nə də rahatlıq tapmadan dünyamızı dəyişirik. Sonda da uzaqbaşı birinin içəfər gəlib yastı oturub nəsa söyləyəcək. Bunun üçün yaşamaq olmaz. Bu yaşam tərzi deyil. Biz yaşamımıza, həyat tərzimizə yenidən baxmalıyıq. Biz çalışmalıyıq. Kiçik qələbələr belə, kiçik, xırda bir hadisə bizə sevinç bəxş eləsin. Biz hər günümüzün dəyərini düzgün məyənnəşdirməliyik. Ona görə hər şeyə planlı və bir qədər də yaxşı düşünmüş halda getməliyik. Hətta ali məktəbə girəndədə, hətta ali məktəbi bitirəndədə, hətta iş tapanda da, iş axtaranda da əgər tapsaq ailə münasibətləri yaradanda da hər şeydə çalışıb özümüzü sıx ortalamaq eləyik. Məşhur bir deyim var. Müdlük adam çalışır ki, çətinliyə düşməsin. Yəni düşəndən sonra axtarış eləmək lazım deyil ki, necə çıxım. Çalışaq çətinliyə düşməyək. Görüşərik.